Salam. Bugünkü mövzumuz rabitə dövrəsinin parametrlərinin sabit cərəyanla ölçülməsidir. Rabitə dövrələrinin ilkin parametrlərinin normaya uyğun olub-olmadığını təyin etmək və buna nəzarət etmək məqsədilə onların elektriki parametrləri sabit cərəyanla ölçülür. Sabit cərəyanla aşağıdakı parametrlər ölçülür. Dövrənin şleyf müqaviməti, naqillərin izolyasiya müqaviməti, dövrənin omik asimmetriyası, kabelin damarlar arası tutumu və naqillərin izolyasiyasının möhkəmliyi. Rabitə xətti aşağıdakı parametrlərdən ibarətdir. Hər bir damarın ayrılıqda müqaviməti, sxemdə bunlar RA və RB ilə işarə olunmuşdur. Rabitə dövrəsinin şleyf müqaviməti, damarlar arasında izolyasiya müqaviməti, burada sxemdə bu iki damar arasında izolyasiya müqaviməti qeyd olunmuşdur. Hər bir damarla torpaq arasında izolyasiya müqaviməti, yəni A damarı ilə torpaq arasında və B damarı ilə torpaq arasında izolyasiya müqaviməti. Damarlar arasında elektrik tutumu, burada C, A, B ilə işarə olunmuşdur sxemdə və hər bir damarla torpaq arasında elektrik tutumu. İstehsalatda bu parametrləri ölçmək üçün səyyar kabel cihazı olan PKP cihazından istifadə olunur. Hal-hazırda PKP 5 cihazı istehsalatda istismardadır. PKP 5 cihazı kabel rabitə xəttində elektrik parametrlərinin ölçülməsində və zədələnmə yerinə qədər olan məsafənin təyin edilməsində istifadə olunur. PKP 5 səyyar kabel cihazı vasitəsilə dövrənin aşağıdakı parametrləri ölçülür. 10 üstü mənfi 1 ohmdan 10 üstü 6 ohm diapazonunda xəttin şleyf müqaviməti. Ölçmə xətası 0,2%-dir. 10 üstü mənfi 2 ohmdan 10 üstü 3 ohm diapazonunda damarların omik asimmetriyası, yəni asimmetriya müqaviməti. 10 üstü mənfi 5 ohmdan 2 vurulmuş 10 üstü 10 ohm diapazonunda izolyasiya müqaviməti. 3 nanofaraddan 3000 nanofarad diapazonunda damarların elektrik tutumu. İzolyasiya zədələnməsinin yerinə qədər olan məsafə, ölçmə xətası 0,5%-dir və xəttin qırıq yerinə qədər olan məsafə. Burada da ölçmə xətası 0,6%-dir. Şleyf müqavimətinin ölçülməsi. Naqilli rabitə xəttləri vasitəsilə elektrik siqnalının ötürülməsi zamanı xəttin naqillərinin müqaviməti hesabına siqnalın gücü itkiyə məruz qalır. Naqillərin müqavimətinin normadan çox olması nəticəsində rabitə sisteminin qəbul edici qurğusunda qəbulun keyfiyyəti aşağı düşür. Rabitə dövrəsini təşkil edən naqillərin müqavimətlərinin cəbri cəmi dövrənin şleyf müqaviməti adlanır. R şleyf ilə işarə olunur. R şleyf bərabərdir RA üstə gəl RB. Şleyf müqavimətini ohmmetr cihazı ilə ölçülməsi yüksək dəqiqliyi təmin etmədiyinə görə naqillərin ayrılıqda müqaviməti və dövrənin şleyf müqaviməti sabit cərəyan körpüsü vasitəsilə ölçülür. Dövrənin şleyf müqavimətini və iki naqilli dövrənin hər naqillinin ayrılıqda müqavimətini ölçmək üçün 3 şleyf üsulu və torpaqlanmış şleyf üsullarından istifadə edilir. Qəza ölçmələrində Varley və Murray körpü sxemlərindən istifadə olunur. İndi bir şəkildə bir sxem göstərilir. Orada Murray sxemi vasitəsilə, körpü sxemi vasitəsilə şleyf müqavimətinin ölçülməsi sxemidir. Bu sxemdə R1 və R2 nümunəvi çiyinlər, RM müqavimətlər mağazasından yığılmış müqayisə çiyinidir. Ölçmə vaxtı RM vasitəsilə körpü
tarazlaşdırılır. Körpünün tarazlıq şərti belədir. Qarşı çiyinlərin, müqavimətlərinin hasilləri bir-birinə bərabərdir. Tarazlıq şərtinə əsasən R1 vurulmuş RM bərabərdir. R2 vurulmuş RA plus RB. Bərabərliyin hər iki tərəfini R2-yə ixtisar eləsək, R1 bölünmüş R2 vurulmuş RM bərabərdir. RA plus RB alınacaqdır. R1 bölünmüş R2 bərabərdir N olduğunu və RA plus RB bərabərdir R şleyf olduğunu nəzərə alsaq, buradan N vurulmuş RM bərabərdir R şleyf alınacaqdır. N körpünün tarazlıq əmsalıdır. N bərabərdir 1 olduqda R şleyf bərabərdir RN olacaqdır. Müasir tipli avtomat telefon stansiyaları üçün şleyf müqavimətinin norma qiyməti 810 ilə 1000 ohm arasındadır. İndi mən sizin için əyani olaraq PKP 5 cihazı vasitəsilə Murray sxemindən istifadə eləməklə şleyf müqavimətinin ölçülməsini göstərəcəyəm. Bu videoda biz PKP 5 cihazı vasitəsilə şleyf müqavimətinin ölçülməsinə baxacağıq. Cihaz artıq ölçməyə hazırdır. Ölçmə aparmaq üçün bizə M düyməsi, müqavimətlər mağazası, burada işin növü, burada diqqət eləmək lazımdır ki, ağ nöqtə R şleyfin üzərində dayanmalıdır. Bax, çevirib R şleyfin üzərinə gətiririk. Bu vurucudur. Birin üzərinə qoyuruq. Müqavimətlər mağazasında hansı rəqəm olduqda vurucuda 1-ə vuracağıq. Müqavimətlər mağazasıdır bu. Hansı rəqəm olsa 1-ə vuracağıq. Bu həssaslığı ən aşağı həddə qoyuruq. Sonra bu çevricində M2 vəziyyətinə qoyuruq. Artıq cihaz ölçmə aparmağa hazırdır. Biz burada naqilləri qoşuruq və dövrəni qısa qapayırıq. M düyməsini basıb saxlayıb əqrəbin hərəkətini görürük. Əqrəbin hərəkətini görürük və müqavimətlər mağazasında qiymətləri yığmağa başlayırıq. Biz elə eləməliyik ki, əqrəb sıfırın üzərində dayansın. Elə eləməliyik ki, burada əqrəb sıfırın üzərində dayansın. Əqrəbin yenə də hərəkət etdiyini görürük. Baxın, əqrəb tamamilə sıfırın üzərində dayanıb. Həssaslığı artırmaq lazımdır. Və burada görürük ki, bax, yüzlükdə 2-nin üstündədir, onluqda 5-in üstündədir, təklikdə 1-in üstündədir. Onda 1-i burada nəzərə almamaq da olar. Deməli, şleyf müqavimətinin qiyməti 251 ohm oldu. İndi biz nəticənin düzgünlüyünü rəqəm cihazında da müqayisə eləmək üçün yoxlayaq. Naqilləri qoşuruq dövrəyə. Cihazda şleyf rejiminə keçirik və nəticə indi ekranda rəqəm formasında görünəcəkdir. Burada görürük ki, şleyf müqavimətinin qiyməti 256 ohmdur. Deməli, PKP cihazında cüzi də olsa ölçmə xətası vardır.